Salam hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. 7 mərtəbəli binanın 5-ci mərtəbəsində liftli buralıq. Baxın o liftidir. Binanın belə ki, onlar da rahat qalxıb düşmək üçün rahat beləklərdir. Liftli bina. 5-ci mərtəbə. Dəhlizdə genişliyi görürsünüz kimi. 2 otaqlı, 45 kvadrat ev çəkib göstərərəm sizə. Düşmə bir variant hörmətli izləcilər. Daxil olar kimi bizim dəhlizinə solda mətbəx yerləşir. Bura mətbəxdir. Hörmətli izləcilər, yəni e, birdən ikiə pleyer komplektdə deyə biləsiniz. Baxın bura mətbəxidir. Görürsünüzmü mətbəxidir bura? Və burdan sağda sanuzerdir. Sanuzer aksesuarları alıcı tərəfin özü qoyacaq. Yəni alacaq al, kim olsa bu evi o qoyacaq. Sanuzerin aksesuarları deyə biləsiniz. Belə sanuzerdir. Bura Yataq otağıdır. Hörmətli izləcilər. Geniş yataq otağı var. Bura bir şkaf yığmaq olar. Baxın belə yataq otağıdır. Yataq otağı genişdir, məlumdur. Yəni mebel əşyaları tam olaraq yerləşə bilər. Döşəməsi laminatdır. Amma girişdə bura metlaq qurduq görmüsünüz kimi. Buradakı qonaq otağıdır, hörmətli izləcilər. Bu noktamızda normal kvadratdadır. 45 kvadrat böyle bir kvadratdan az olur. Düşme bir variantdır. Televizor antenası da şimdi çekilib. Yani tam kabiliz. Çekilib. Gördüğünüz gibi. Burada balkonu var. Bak bir var. mü balkonu? Geniş balkonu var. Gaz şofçikimiz koyulu. Binamızın qazı var, yaşayış var binada. İstipolu, kombi xətləri tam olaraq hamısı çəkilib. Buradakı tam göstərimsə deyim də. İcrar Əkməd orada yerləşir. Bu Sumqayıt küçəsidir. Körpünün altından bir sağa Masazıra, bir də e, sola Xırdalana gedir. Girəkən o binanın yanından birbaşa maşın yolu, baxın gəl bu maşın yolu gəl çıxır bura. Yaxın bir ərazidədir. Marsruta yaxın bir yerdədir. Yəni marsruta oradan minmək olar, körpünün bönümə minmək olar, şəhərə çıxış marsrutuna yaxın bir yerdədir. Çox gözəl bir yerdədir evimiz. 45 kvadrat qazı var. Kombi xətləri çəkilib. Evimizə mətbəx mebeli, bir də kombi bulaşması lazımdır. Hörmətli izləyicilər, hazır. Yəni yaşayışlı binadır. Sənətimiz müqabilə də hörmətli izləyicilər. Xahiş edirəm kanalımıza abunə olun. Sağ olun, sağolla qalın.